Günəmalım əhli salam. Rəştə oğlu, Maçı rayonu Balaca sakini. 2011-ci ilin sentyabrın 21-də qızqaçılıqla tutulmuşam. 70 sıra. Oradan da 2017-nin noyabrın 1-i də cənab prezidentimiz mənəf veribdi. Gəlmişəm Cənab prezidentimizdə yarın şam bil ki, də də var. E, belə bir qərar verir ki, məhkumiyyətdən çıxan dərhal işləndə təmin olunusun. Ona görə ki, gərək işini etməsin. Mən də gəlmişəm, getmişəm Laçın rayonuna, icra başçısı Ağqın nəzərinə yanına. Deyib bu gün, bu gün səhər-səhər neçə dəfələnə getmişəm. Məni iş vermir. Mənim də əlimdə peşəmət evinin diplomu var. Ə yəni, demişəm ki, elədə, mən işin təmir edəmən türmədən çıxmışam. Məni anladıb, bu ay, ay sənə məhəddə qorxu gəlir ki, sən məhkum olmuşsan. Sənə tutdumu axı nədir, nə bilirəm biri-biri şeyinə. Yəni mən ağır nəzərinin əlindən maaş vermədiyinə görə ağır nəzərinin əlindən acıq aksess edəcəm. Əjdax aksiyası keçirəcəm. İndi də ağzımı da tikəcəm. Yəni sırf aqil nəzəriyyəyə görə mən vətənimi, dövlətimi sevirəm. Mənim yəni sırf aqil nəzəriyyə məni arladır, mənə hədə qorxu gəlir. Yəni aqil nəzəri məni işlə ilə təmin olunduğum günə qədər olunmayım, ölüncə ağzımı sökməyəcəm. Tikəcəm ağzımı. Mərhəb ağcır aksiyası. Yəni sırf aqil nəzəriyyəyə görə Hər an yenə deyirəm dövlətimi, vətənimi sevirəm. Hansı gün muharibə oldu, önə də gedəsən insanam. Yəni mən ağır nəzəriyyəyə görə. Ağır nəzəri məhəddə qorxu gəlir. Sən tutulmusan, səni tutdumaq yenə çiviri-çiviridir. Ondan sonra nədim, jobat adamı rəftər eləyir, danışığın işlərini bilmir. Yəni yenə deyirəm, mənim ağzımı tiçəcəm ağır nəzəriyyəyə görə. Məni iş vermədiyinə görə iş ver, məsələdə öncə də söyməyəcəm ağzımı. İndi qananda yenə yəni ardı olacaq çəkilişin baxacaqsınız.